Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sfera Astrend istinadən bildirir ki, istifadəçilər Google One abunəliyindəki yaddaş sahəsinə uyğun olaraq WhatsApp ə-in ehtiyat nüsxəsini çıxara biləcəklər. WhatsApp ə-lərdir ə Android ə və iOS ə. Ekosistemində istifadəçilərinə ehtiyat imkanlar təqdim edir. Bu mövzuda İponia istifadəçiləri Xlog vasitəsilə, Android istifadəçiləri isə Google Disk vasitəsilə ehtiyat nüsxəsini çıxara bilər. Google və WhatsApp tərəfindən edilən birgə açıqlamada Google Drive ehtiyat nüsxələrinin artıq limitsiz olmayacağı bildirilib. Qeyd edək ki, yaxın günlərdən etibarən istifadəçilər WhatsApp məlumatlarının ehtiyat nüsxəsini yalnız Google hesablarında saxlama yeri 15 GB qədər saxlaya biləcəklər. Google hesabında yaddaş yerini dolduran istifadəçi ya Google One paketi almalı və yaxud bəzi məlumatlarını silməli olacaq.